Salam əziz izləyicilər. Mən istəyirəm ki, bu gün arılar haqqında sizə biraz məlumat verim. Mən Hüseynov Vidadi, Astar rayonunun Mixi kəndində yaşayıram. Gənc arıçıyam. Yəni ki, 120-yə yaxın arım var. Arılarımın 50-yə yaxın arım burdadır. Qalan hissəsi isə, yəni ki, çəmən bitkilərinə onu ayrı yerdə qoymuşam. Orada bal gətirir. Burada gördüyümüz, yəni arıları şəmi çəkkinə, bura arılarımızın qoyduğu yer Astar rayonunun Mixi kəndi dağlıq ərazidir və gördüyümüz dağ Hirkan Milli Parkının səhrədidir. Yəni arılar həm Astaran meşə fondu Astarada olan, yəni dağlıq ərazidə bitən bitkilərdən bal yığır, həm də Hirkan Milli Parkında bitən minlərlə bitkilərdən və min bir dərdin dərmanı saydığımız bitkilərdən bal yığır. İndi istəyirəm ki, yəni ki, arıları hələ bura təzə gətirmişik. Hələ burada arılar bir aya yaxın, yəni ki, məhsul gətirəcək. Güllər, çiçəklər burada hələ təzə açıb. Yəni çəkkinə göstərə də bilərik. Yəni burada əsasən bal gətirir. Yəni ki, cökə ağacından əsas bal gətirir və Qafqaz xurması adlandırdığımız meşədə təbii halda bitən cır xurmalardan bal gətirir. Və meşədə bitən bütün bitkilərdən, sitrus bitkilərdən, yəni bal yığır burada arılar. Meşədə bitən, yəni qara gilə, yəni bütün bitkilərdə, təbiətdə bitən bütün bitkilərdən bal yığır. İndi istəyirəm ki, bir iki arı yeşiyini yəni açım. Orada sizə balı yəni göstərim. Hələ arı təzə bal düzü gətirib. Hələ burada bir aya yaxın məhsul gətirəcək. Onu mən istəyirəm ki, çəkim sizə göstərim. Yəni gəl bir yeşiyi açaq. Hələ gəl birinci yeşikdən başlayaq. Hörmətli izləyicilər, biz bildiyimiz kimi arılar bütün çiçəklərdən bal gətirir, yalnız qızıl gülün üzərinə əyləşməz, yəni ki, ondan məhsul götürməz, çünki Allah Taala tərəfindən bizə çatdırdığına görə qızıl gül haram buyurulub. İndi mən istəyirəm ki, bir arı yeşiyini açım, burada sizə arının gətirdiyi məhsulu, yəni ki, Allah bərəkət versin, gördüyümüz kimi arı hələ indi bal vurub, səmi balı çək göstər və qalan hissəsi isə çiçək tozudur, yəni güləmdir. Bu gördüyümüz, bax bu güləm min bir dərdin dərmanıdır. Bütün demək olar xəstəliklərin dərmanıdır bu çiçək tozu. Bu da yəni ki, təbii hələ indi gətirdiyi baldır. Digər ramkanı mən istəyirəm çıxardım. Və bu ramkada da hələ gördüyümüz kimi, yəni arı bura bala vurub, yəni yumurta qoyub, təzə yumurtadır. Bura isə bal, hələ baxın bu qədər bal vurub. Yəni ki, bu ramkada təqribən olar bir yarım kiloya yaxın bal, qalanı isə baladır. Yəni ki, arılar mən yenidən qeyd etmək istəyirəm. Burada hələ təzə məhsul gətirir. Hələ bunun məhsul gətirməyi, yəni ki, qabaqdadır. Hələ burada arılar ən azından bir aya yaxın güldən çiçəkdən məhsul gətirəcək. Baxın, hörmətli izləyicilər, diqqətlə baxın, bala vurub ana arı və hal-hazırda gördüyümüz bal, yəni hələ təzə baldır, bunu təzə gətirib arı. Mən istəyirəm ki, öz nömrəmi də sizə deyim, yəni ki, kim belə təbi məhsul, təbiətin qoynundan, bax gördüyümüz bu cənnət məkan yerdən arıları min bir əziyyətlə yığdığı balı mən sizə təklif edirəm. Kim istəsə mənim nömrəmlə əlaqə saxlaya bilər. Nömrəmi sizə xatırlayıram, 051-546-39-39. Yenidən mən deyirəm, sizə özünüzə qeyd eləyin, 051-546-39-39. Yəni mən sizə hər bir şeyi təbi şəkildə çəkib göstərirəm. Yəni ki, burada heç bir sünni vasitədən və baxın, arı şəmi bunu çəkinin, arı baxın, təzə məhsul gətirib, ramkadan özü damla orada bir damcı töküldü. Arı onu baxın, yenidən götürüb, onu diqqətlə çəkinin şəmi. Onu yenidən götürüb, yəni ramkaya vuracaq. Yəni ki, burada arılar, Allaha and olsun deyirəm, elə bir yerdə yəni biz burada arıları qoymuşuq ki, ən azından
Yəni ki, insanların ən yaxın burada yaşadığı ərazi bir 5 kilometrə uzaqdır. Yəni kənd burdan 5 kilometr uzaqdır. Yəni tamamilə dağlıq bir ərazidir. Yəni ki, heç bir sünni vasitədən burada söhbət gedə bilməz. Arılar hansı məhsulu gətirirlərsə, təbii şəkildə, təbii yəni ki, bitkilərdən, min bir dərdin dərmanı sayılan bitkilərdən götürür. Gərginən şəmi digər ağacıdır. Yəni arında açıb, onu da sizə göstərim. Təbiətdə şəmi çək göstərginən. Yəni baxın, heç bir evdən, yəni heç bir bura ev, heç bir yəni burada, yəni ki, burada bizim qaldığımız bu yerdə bir tək ola bilər ki, meşədə yaşayan, yəni ki, vəhşi heyvanlar burada olur. Yəni ki, daha burada heç bir heyvan, yəni ki, heç bir insan, heç nə yəni olmur. Tamamilə təbiətin qoynu, Aslar rayonunun Miki kəndi, yəni ki, cənnət məkan bir yerdir. Buradakı bizim atababamızın, yəni ki, atababamızın burası məkandır. Bax, burada gördüyümüz bu quz ağaclarıdır bunlar. Bizim yəni atababamız əvvəllər burada yəni ki bu quz ağaclarını əkiblər, burada kümaları olub, heyvanları yaylaqlara gətiriblər, yəni burada məskənləri olub. İndi isə yəni ki bizim yəni sənətimiz yəni ki yəni atababamızın sənətini biz də davam elətdirmişik. Yəni mən gözümü açandan həyatımızda arı görmüşük. Yəni ki bizə də yəni haçansa yəni valideynlərimiz danışanda onlar da deyiblər ki biz gözümüzü açandan həyatımızda arı görmüşük. Yəni burada ya hardasa bir 50-yə yaxın arım var. Yəni ki 120-yə yaxın ümumiyyətlə mənim arım var. Digər arılarım yəni başqa bir ərazidədir. Onları da yəni mən imkan olsa çəkib sizə göstərə bilərəm. Yəni ki ya mənim nömrəmlə əlaqə saxlasanız mən onu WhatsApp şəklində sizə çəkib göndərə bilərəm. Yəni izləyərsiniz. Mən nömrəmi qeyd eləyirəm. Siz də özünüzdə qeyd eləyin. 051-546-39-39 nömrəsi ilə əlaqə bu cür təbiətin qoynundan bal istəyənlər əlaqə saxlaya bilərlər. Və bir başqa arı yeşiyini istəyirəm açın. Hörmətli izləyicilər, burada arılar maşallah şəmi. Allah bərəkət versin. Sağ ol. Qardaş, burada baxın. Bax, bu ramkada haradasa 1 kiloya yaxın bal hələ olar. Təzə baldır. Yəni ki, maşallah. Şəmi, görürsənmi? Yeşikdən necə ətri gəlir? Adamı məst eləyir bu ətri. Doğrudan da elədir. Adamı məst eləyir. Baxın, hörmətli izləyicilər, təzə bal vurub arı. Digəri isə hələ baladır. İndi bu balalar çıxandan sonra, yəni arı bütöv rəmkəni hörəcək balla. Yəni ki, min bir dərdin dərmanıdır bu bal. Yəni, istəyənlər sifariş eləyə bilərlər. Mən yenidən nömrəmi xatırlayıram. 051-546-39-39 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Yəni ki, kim bu cür təbiətin qoynundan bu cür məhsul əldə etmək istəsə, 100% təbii, 100%. Yəni ki, and olsun Allaha, bunda bir qram da olsa heç bir sünni vasitədən, heç bir yəni ki, təbilikdən qram bir şey ola bilməz. Baxın, Allaha qurban olun. Maşallah bu illəri elə görünür şəmi, təbiət yaxşı verəcək. İnşallah yaxşı olar. Baxın, təzə, baxın bu balbucu, bu ramka demək olar hazırdır. İndi bu balalar çıxandan sonra arı bunu bütün hörəcək, baxın təzə bal vurub arı. Yəni bunu artıq pulumlayıb, yəni bu hazırdır, bunu biz süzə də bilərik. Amma yəni bir aya yaxın, yəni bütün ramkalar burada inşallah dolacaq. Yəni havalar da yaxşıdır şükür Allaha, isti keçir. Yağış da inşallah yağmaz. Və kim bu cür mən yenidən deyirəm, məhsul istəsə, təbiətin qoynundan, mənlə yəni əlaqə saxlaya bilər. Mən bir daha sizə təşəkkür eləyirəm ki, videonu izlədiniz. Mən sizə, yəni ki, bu cür təbii bir məhsulu göstərmək, mən özümə burc bildim ki, sizə çəkib göstərim. Ümumiyyətlə, həyatda həmişə çalışın,
alverçilərdən yox, arıçılardan bal alın. Ümumiyyətlə, mən demirəm, yəni ki, kimdənsə, yəni ki, tanıdığınız arıçılardan həmişə çalışın, bal alın. Çünki bal elə bir məhsuldur ki, onun təbi və saxta olması, yəni ki, bu insanlar içində bu yayılan bir şeydir. Yəni ki, bir çox, yəni, mən niyə təbiətin qoynundan bunu sizə çəkib göstərmək istədim? Yəni ki, bir çox arıçıları, yəni ki, pis bir mənada, yəni ki, onları yəni, sünni vasitələr qataraq, yəni ki, bu saxta bal satmaqla biz arıçıların da, yəni ki, kələyinə uğramağına, yəni ki, bir, nə bilim, insanların gözündən salmağına, yəni balın, yəni insanların bala tələbatı ula-ula inamsızlıq yaranmasına səbəb olub. Ona görə mən təbiətin qoynundan bu videonu çəkib sizə göstərdim. Sizə də təşəkkürümü bildirirəm ki, izlədiniz. Kim bu cür bu məhsul istəsə, mənlə əlaqə saxlaya bilər. Tək nən ki, bal ümumiyyətlə arı südü, bərəm mumu, çiçək tuzu, yəni ki, güləm, bütün arı məhsullarını, yəni siz sifariş verə bilərsiniz. Azərbaycanın bütün nöqtələrinə, yəni göndərmək, bütün rayonlarına, regionlarına göndərmək. Biz özümüz göndəririk, yəni marşrutlarla, taksilərlə göndəririk. Nömrəmi də bir daha qeyd etmək istəyirəm ki, 051-546-39-39 nömrəsi ilə əlaqə saxlasanız, bax, bu cür məhsul əldə edə bilərsiniz. Təşəkkür edirəm.